Salam, sizlərə Azərbaycan Hərbi Hava Qüvvələri arsenalına daxil olacaq SOM raketi haqqında danışacağam. Türkiyənin Müdafiə Tədqiqat və İnkişaf Mərkəzi olan TÜBİTAK SAGE tərəfindən raketin SOM-A, SOM-B1, SOM-C konfigurasiyaları mövcuddur. Bu raketin Azərbaycan Hərbi Hava Qüvvələri arsenalına daxil olması xüsusilə də hücum aviasiya vasitələrinin döyüş imkanlarını daha da artıracaq. Gələk SOM-B1 modifikasiyasının texniki göstəricilərinə. Uzunluğu 4 metr, ağırlıq 600 kg, mənzil 250 km, döyüş başlığı 230 kg-dır. SOM-B1 raketi ilk dəfə 2018-ci ildə Azərbaycan ordusunun 100 illik yubiley paradında nümayiş etdirilib. Raket MiG-29 və Su-25 təyyarələri tərəfindən daşına bilir. Nəzərə alsaq ki, Azərbaycan SOM-B1 modifikasiyasını əldə edib, bu raketin 250 km-dən düşmənin hava hücum vasitələrinin mənzilinə girmədən onları məhv etməsi deməkdir. Raketin SOM-J versiyası F-35 təyyarələrində istifadəsi nəzərdə tutulsa da, sonradan Türkiyənin F-35 layihəsindən çıxarılması buna mane oldu. Əvvəllər Fransa istehsalı olan SOM-un motoru sonradan Türkiyənin Kale qrubu şirkəti tərəfindən istehsal edilən KTC 3200 motoru ilə əvəz edildi. Bu qədər. Videonu bəyəndinizsə, like etməyi, komentlərdə fikrinizi yazmağı unutmayın.